Xoş Sabah Tələ layihəsinin baş sponsoru Azlab Healthcare Group. Keyfiyyətli və etibarlı tərəfdaşınız. Sponsor Qüsursuz Nitq Psixologiya Mərkəzi. Xeyir olsun, əziz dəyərli izləyicilərimiz, sabahın xeyir olsun. Azərbaycan, MTV Azərbaycan ekranlarında saatlar hər zaman kimi 10:00 göstərsə, bu deməkdir ki, xoş sabahın vaxtıdır və bugün artıq 3 oktyabr tarixindən sizləri salamlayırıq. Yağışlı, yağmurlu bir gündə. Regionlarımızda da səfələmsə yağış yağmuru var. Bakı paytaxtda da kifayət qədər dünəndən etibarən yağışlar səngiməyə davam eləsə də ara sıra yağır. Bu isə bolluq bərəkət rəmzidir dəyərli izləyicilərimiz. Payızlı gündən hər birinizi salamlayırıq və gününüzün gözəl olması üçün, xoş sabahınızın olması üçün qonaqlarımla birlikdə, musiqilərimizlə birlikdə, hər tərəfli sizlərin gününüzün gözəl olması üçün əlimizdən gəlin əsirgənməyə çalışacağıq ki, hər zaman olduğu kimi verilişimiz bugün də canlı yayımlanır və siz də canlı efirə qoşulmaq kimi fürsətiniz var ki, canlı efirə qoşula bilsəniz, suallarınızı şəxsən özünüz sual verəcəksiniz mütəxəssislərimizə. Yox, əgər canlı efirə qoşula bilməsəniz, siz benim redaktorumuza suallarınızı səsləndirin, o mənə qulaqçıq vasitəsilə deyəcək və mən də sizin suallarınızı mütəxəssislərimizə səsləndirəcəm. Canlı efirə qoşulmaq üçün əlaqə nömrəmiz şəhər telefonları, yəni 012-404-84-73 nömrəsidir. Artıq günlərdir anonslardan görürsünüz ki, bugünkü qonaqlarımız kimlərdir? Sizlərə də çox intizarla saxlamadan istəyirəm onları təqdim edeyim yavaş-yavaş, hansı ki, artıq mütəmadi onu görmək istəyirik, studiyamızda görməyə də çalışırıq. Dəvətlərimizi qəbul edir, sağ olsun. Hansı ki, söhbət klinik psixoloq təlimçimiz Əzizə xanım Əzizdən gedir. Xoş gəlmisiniz Əzizə xanım. Xoş hər vaxtınız xeyir, sabahınız xeyir və bizim gözəl dermatoloq, kosmetoloqumuz Fərdə xanım Babasoy. Sabahınız xeyir. Sabahınız xeyir. Gününüz uğurlu olsun. Çox sağ olun sizin. Bugün əslində bir çox mövzulardan danışacağıq, amma son dönəmlərdə çox tez-tez eşitdiyimiz bir termin var, bir söz var, manipulyasiya eləmək. Bu nədir? Bu manipulyasiya anlayışı nədir və psixoloji anlamda necə başa düşülür Əzizə xanım? İstəyəcəm siz cavablandırasınız. Manipulyasiya gündəmimizdə olan bir mövzudur və bu bir insanın gizli şəkildə və ya nisbətən aşkar şəkildə digər insanın davranışlarına, onun hərəkətlərinə yön vermək deməkdir. Yəni, müəyyən bir metodlarla qarşısındakı insanı manipulə edir və onu özü də bilmədən istiqamətləndirir. Yəni, idarə edir sanki. Bəli, idarə edir. Alət kimi istifadə edir. Adətən öz hədəflərinə çatmaq üçün. Yəni, manipulatorlar bildiyimiz ən tipik nümayəndələri narsistlərdir. Narsist xarakterli insanı. Bəli, narsist deyilərkən özünü sevən. Adətən beynimizdə bəylər gəlir, amma narsist qadınlar da əlbəttə. Əlbəttə. Təkcə narsistlər yox, başqa manipulyasiya. Məsələn, ancaq manipulyasiya düşündüyümüz narsistlərdir, yoxsa başqa manipulyasiya metodları varmı? Ümumiyyətlə biz hamımız gün ərzində manipulyasiya eləyirik. Və ya da manipulyasiya olunuruq. Olunuruq, bəli. Edəmədən, deyil ixtiyarı, hə? Manipulyasiya edən varsa, ona uğrayan da var. Manipulatorların ən gözəl texnikaları, istifadə etdiyi texnikalar hansıdır? Bu, insanların qorxularından istifadə edirlər. Ümumiyyətlə, mən həmişə təlimlərdə də bildirirəm ki, bir insanı hərəkətə gətirəndə qorxudur. Hərəkətsizliyə vadar eləyən də onun qorxusudur. Əslində, manipulyasiyanı biz biraz çox şaxələndirməliyik. Nəyə görə? Çünki günümüzdə manipulyasiyana kimisə hesab kartını ödəniş çəkən kim və yaxud da ki, evdə uşaq ağlayır, müəyyən istəyirik vəziyyətlər manipulyasiya edir anasına, atasına qarşı. Yəni, çox hadisələr var manipulyasiyana bağlı. Amma gəlin real etiraf eləyək ki, münasibətlərdə manipulyasiyanın daha ətrafı danışacaq önümüzdəki dəqiqələrdə. Amma biz etiraf eləsək, deyərdik ki, manipulyasiya olunmaq yox, manipulyasiya eləmək istəyərik hər birimiz. Zəif xarakterdə olan insanlara... Zəif olmaq istəmərik də. Manipulyasiya eləmək... İndi o texnikalar necədir? Yəni, manipulyasiyanın xüsusi texnikaları varmı, İzə xanım? Manipulyasiyanın xüsusi texnikaları odur ki, qarşı tərəfin emosiyalarını. Yəni, manipulyasiya nə vaxt eləyə bilərik? Biz qarşımızdakı insanı tam-tamına tanımalıyıq. Onun sevdiyi məfhumları, sevmədiklərini, onun nədən qorxduğunu, bunları bildikdə biz o vasitələrdən istifadə edərək, onu bir növ o kuklanı iplərindən də artırılarak, marionetka kimi. Bəli, istədiyiniz istiqamətləndirə bilirik. Lakin bu, etik bir hal deyil. Əlbəttə. Daha yaxşı olar ki, şəffaflıqla, dürüstlüklə,
açıq dialoqla məsələni həll eləmək. Lakin hazırda manipulyasiyalardan daha çox istifadə olunur. İndiki dövrdə hər kəs zaten kimdənsə istifadə etmək istəyir. Amma psixoloji yöndən manipulyasiyalardan danışdıq. Müəyyən qədər giriş vermiş olduq manipulyasiya nədir. Mən istəyəcəm tibbi, kosmetoloji yöndən manipulyasiyalardan sizdən soruşaq. Xanımlarda... Siz sevərək gündəlik manipulyasiya edirsiniz belə iynə ucluqlarınızla. Əslində biz yəni xanımlarda olan xanımın üzündə olan mənfiləri göstəririk. Yəni biz kiməsə təsir etmirik. Sadəcə olaraq deyirik, göstəririk. Ay sağ olun, gözəlləşdiririk. Bəzi xanımlar var ki, onları qəbul etmirlər. Üzlərində olan qüsurları qəbul etmirlər. Amma bəzi xanımlar da var ki, tamamilə açıq şəffaf şəkildə, yəni özləri deyir ki, mən bilirəm ki, mənim üzümdə bu qüsur var, bu qüsur var. Bunları necə aradan qaldıraq? Köməkliyik. Ümumiyyətlə, kosmetoloji yönləndirilən manipulyasiyalar hansılara bölünür? Yəni, hansı manipulyasiyalar var kosmetoloji tərəfdə? Belə deyək də, xanım bayaq dedi, zəif xarakterli insanları tez öz təsirin altına sala bilirsən, zəif xarakterli. Məsələn, onu bəzi kosmetoloqlar, həkimlər eləyir, hər kəsə şamil etmək, sağ olun, tez öz təsiri altına salır və xanımın üzündə, məsəl üçün, elə prosedur var ki, onu etmək lazım deyil, amma nəyəsə görə onu elə, məsələn, ələ alır ki, onu ayırsan, ehtiyac olmadığı halda belə elə ələ alır ki, xanım özü, məsələn, mənim yanıma gəlir, deyir, hansısa bir kosmetolog deyib ki, mənim tutaq ki, botoksa ehtiyacım var. Amma mən baxıram ki, onun üzündə yəni botoksa ehtiyac yoxdur. Və onu elə eləyir ki, o istər-istəməz gedir, güzgüdə özünə baxır, biz xanımlar elə yaxud kompleks yaradırıq. Bəzi hallarda bu bizə çox böyük depresiya gətirib çıxardır. Günümüzdə isə nə idi çalış tərəfdən? Emosional acılıq idi, səhv eləmirəm. Hansı ki, biz emosional acılıq yaşadığımız zaman elə oxumuşdum mən. Bilməm, sizin olduğunuz yerdə o psixoloq tərəfdən şərh bildirmək mənə düşməz, amma istəyəcəm siz şərh eləyəsiniz bu mövzuna ki, qadınlar emosional acılıq keçirdiyi halda daha çox müdaxilələr eləyir üzünə, saçına, rəngini dəyişir, geyimi alır. Varmı elə bir şey doğrudur? Bəli, o da var. Nə deməkdir emosional acılıq? Emosional acılıq bizə hansısa bir duyğularımız çatışmayanda biz onları çalışırıq digər vasitələrlə tamamlayaq. Yəni, bu hansı vasitələr olur? Aşırı şəkildə qidaları tüketmək. Məsələn, bəzi insanlar emosional acılığını qidalanmaqla bastırır. Yəni, depresiyaya düşdüm, yiyirəm. Hə, var, eşitmişəm, elə qalmış. Bəziləri isə bu prosedurlara qaçır. Gərəkdir, gərək deyil. Bəzən isə güzgüdə baxır, özündə elə bir defektlər tapır ki, kənardan o heç insanlar onu görmür. O, özü özündə onları axtarır, tapır. Bəzən də bu manipulyasiyalar, kosmetik manipulyasiyaları öz güvənlə əlaqələndirirlər. Lakin bu biraz doğru deyil, çünki öz güvən ya var, ya yoxdur. Ya çox güclüdür, ya da zəifdir. Yəni, yəqin ki, hər birimiz rastlaşmışıq o qədər də gözəl olmayan bir şəxslə, lakin öz güvəni yetəri qədər olur və yaxud da çox gözəl bir xanım olsun, daima bir manipulyasiyalar eləyir, heç ehtiyac da yoxdur. Elədikdən sonra yenə də tamamlanmır. Yenə nəsə çatmır. Çatmır. Yenə nəsə çatmır. Biz qadınlar zaten eləyik də. Biz qadınlar da hər zaman... Amma o normal deyil də. Təbii ki, normal deyil. Amma normal deyil də, düzdür. O, keçmiş uşaqlıq travmalarından tutmuş, natamamlıq kompleksinə qədər bir yolu var onun. Yəni, bunun tərkibində çox psixoloji aspektlər var. Və bu cür insanlar daxili huzuru, məni ilə olan ahəngi yenə də tapa bilmirlər. Nəsə çatmır, yenə nəsə çatmır. Neyi nəsə idi, hə? Bəli, çox təəssüf. Ümumiyyətlə, manipulyatorlar kimlərdir və onların anatomiyasında xüsusi bir göstərici varmı? Yoxsa o da vizual hər birimiz kimi görünürmü? Çünki bəzi hallarda deyirlər ki, manipulyatorlar daha bir fərqli görünüşdə olurlar. Yəni, biz haradan hiss eləyə bilərik ki, o manipulyatordur? Onu yalnız siz həmən insanla ünsiyyət zamanı, onu analiz etməklə, yəni, dediklərini, hərəkətlərini analiz etməklə. Bunun üçün də ilk növbədə həmən şəxsin hansını ki manipulə etmək istəyirlər. Həmən şəxsin şəxsiyyət kimi düzgün formalaşması lazımdır. Yaxşını pisdən ayırmaq, doğrunu yanlışdan ayırmaq, özünü tanımaq,
əsas da şəxsi sərhədləri olmalıdır, bir prinsipləri olmalıdır. O zaman həmin insanı manipülə etmək olduqca çətin olur. Aha. Çünki sən artıq başa düşürsən ki, qarşındakı Aha. insan səndən nəyi, niyə soruşur. Aha. Manipulatorların ən çox istifadə etdiyi qarşı tərəfi günahkar hissələtdirməkdir. Aha. Çünki günahkarlıq hissini yaşayan insan daima özünü borclu hiss eləyir. Və manipulatorlar da bundan istifadə edirlər. Bəli. İlk növbədə etibarı qazanmaq istəyirlər. Daha sonra. Bəli. Yəni o artıq məncə mahirlik səviyyəsidir onlarda yox. O qədər professional, o qədər peşəkar olurlar ki. Əlbəttə yaxınlaşır sənə, sənin güvəni və etibarını qazanır. Bu sevgidə də belə olur. Sevgidə bəli belə olur. Sevgidə təsir. Tək kişilər tərəfindən deyil, qadınlar tərəfindən Aha. də. Hətta deyərdim ki, qadınlar tərəfindən manipulyasiya daha çox olur. Aha, ki, bəs... Qadınlar necə bəs manipulyasiya? Özümü pis hiss eləyirəm. Başım ağrıyır, nəsə söz-söhbət olanda. Ay, sağ ol. Sonra, hə, deməli, sən məni sevmirsən. Sən əgər bunu eləmədiysən, sən məni sevmirsən. Aha. Bu, özü ən güclü manipulyasiya. Qarşı tərəf özünü günahkar hiss eləyir ki, görəsən, mən yetəri qədər göstərmədimmi bunu? Sevgimi. Daha neyniyim? Bir dənə sual vermək istəyirdim. Bürçülərlə əlaqələndirmək olarmı? Manipulyasiya. Yəni, elə bürçülər var ki, onda daha aktiv olur. Elə bürçülər də var ki, məsəl üçün. Ümumiyyətlə, bürclərlə psixologiyanın əlaqəsi mən çox maraqlıdır. Baxın, mən yəni bürclərə inanmıram deməyək. Bu, tamam başqa bir elmin öyrəndiyi bir məfhumlardır. Bəli. Və bürclər bizim hansısa xüsusiyyətlərimizi aksentləşdirə bilər. Lakin bizim əsasımız ailədən qoyulur. Yəni, davranışlarımız ailədən qoyulur. Elə bir əqrəb bürcünün nümayəndəsi olar ki, onda əqrəbin xüsusiyyətləri bir ömür boyu aşkarlana bilməz. Yəni, o düşdüyü şərait... Məsələn, düşdüyü şərait onun bütün potensialını ya açacaq, ya da bağlayacaq. Yəni, belə yanaşıram. Bəs ailədə onda məsəl üçün də... ailədə deməli ailədə iki övlad vardı amma hərəsi başqa cür xarakterli insanlardı da. Bəs onda necə ailədən gəlirsə əgər 5 barmaqda bir olur. Burada genetik deyil. Yox. Genetika ilə gəlmir davranışda. Baxın adi Çünki mən bürclərə çox inanıram, bürclərin xarakteri. Mən buğa bürcüyəm. İndi buğa bürcü haqqında nələr varsa, Aysa, buğa bürcü haqqında nələr varsa, hamısı məndə var. Mən də qoşulacağım, məndə də qoşulmaq. Yəni, nə oxumuşamsa buğa bürcü haqqında, o bütün xarakterlərin hamısı məndə var. Yəni, bəzi insanlar olur ki, məsəl üçün də, mən dostluqda çox möhkəməm də, o mənə, məsəl üçün, yanlış edir. Amma mən yenə də özümü, necə deyim, bilirəm, o mənə yanlış edib. Amma o qədər dostluqda möhkəm olduğum üçün buğa bürcü ilə əlaqələndirdiyim. Amma bütün buğalarda dostluqda möhkəm deyil. Axı, yəqin ki, siz də müəyyən nələrdəsə keçmişsiniz. Ola bilər. Ola bilər. Ailənin yüklədiyi bir davranışlar var. Aha. Anlamlar var, inanclar var, hansılar ki, ailədən gəlir. Məsələn, düşünün ki, bir uşaq ailədə böyüyür və ona 3 yaşına qədər deyirlər ki, dostluqda bu cür davranmaq lazımdır. Bu artıq bir, necə deyim? Aksiyonla ki, beynimizə verilir. Bir İnanc kimi oturdu beynimizə. Biz böyüyəndə də bu 3-5 yaşına qədər formalaşır da zaten və gələcəkdə bu insan fikirləşir ki, hə, dostluqda bu cür olmaq lazımdır, başqa cür ola bilmərəm. Bəs həmin o uşaqda gələcəyində məktəb görür, universitet görür, sosial çevrə görür, iş mühiti görür, yəni onu dəyişən mühit olur, yoxsa yenə də ailənin təsiri olur? Yox, ailənin təsiri ən vacibdir. O, keçən verilişdə də qeyd eləmişdim, 95% bizim ailədir. Əsas. Qalan 5% də dindir, təhsildir və cəmiyyətdir. Yəni, baxın, çox vaxt eşidirik ki, insanlar danışır, mən belə bir mühitdə oldum, amma yolumdan dönmədim. Bu nə deməkdir? Yəni, mənə ailə tərəfindən yüklənən o təlim-tərbiyə prosesi o qədər güclü olub və düzgün olub ki, mən o pisi almadım üzərimə. Lakin hansısa bir boşluq yaranırsa və insan yenə də yolunu sapırsa, başqa bir yola düşürsə, bu artıq o deməkdir ki, ailəni araşdırsaq, görəcək ki, orada hansısa bir problem var. Aha. Və indiki cəmiyyətimizdə də bu çox güclü bir problemdir. Çünki uşaqların əksəriyyəti əlində planşet və telefonla böyüyür. Və tərbiyə anadan, atadan yox, daha çox TikTokdan, sosial şəbəkələrdən gəlir.
Bəli. Əslində, baxın, bayaq mən onun qısa olaraq qeyd edirdim. İstəyəcəm bu mövzu haqqında daha əhatəli danışaq. Çünki burada da elə redaktorumuz da mənim fikirlərimi də qeyd edib ki, manipulyasiyalar eləyərək insanların pullarını, qazanclarını, bank kartlarını, məlumatları alan kim günümüzdə, bütün dünyada... Mən başıma gəlmişdi, yadınıza gəlir. Bütün dünyada, o cümlədən Azərbaycanda çox təsir olsun. Həmçinin ailədə əsasən iki tərəfi manipulyasiya etməklə qadın görmək istədiyi obraza salar və yaxud da qeyri-ixtiyari nələrəsə vadir edir, nəticədə şiddətə qədər gətirib çıxarda bilər. Yəni, sizin sözünüzə də təsdiq verir bizim redaktorumuz ki, ailə daxilində qadınlar daha çox manipulyasiya edirlər. Yəni, bəyləri dəyişməyə çalışırlar, bəyləri müəyyən qədər öz istədikləri formaya salmağa çalışırlar və idarə etməyə istiqamətlənirlər. Bu da gətirib müəyyən ailə daxili zorakılıqlara belə gətirib çıxarda bilər. Günümüzdə elə bu mövzudan istinad edib qeyd eləmək istəyirəm ki, günümüzdə psixoloji yönlə yanaşsaq, ailə daxili zorakılıqlar həddən ziyadə çoxdur, çox təsir olsun. Bunu necə qiymətləndirirsiniz, necə dəyərləndirirsiniz, bura yanaşmanız necədir? Yəni, şiddət deyilən zaman təkcə fiziki şiddətdən getmir ki, psixoloji şiddət daha pisidir. Psixoloji şiddət, bu özü manipulyasiya bir istiqamətdən hesab edilə bilər. Çünki sizin insanı, yəni bir insanın, digər insanın psixoloji baskı etməsi onun özü haqqında fikirlərini, özünə güvənini sarsıdır, özünə inamına təsir eləyir. Lakin şiddət dedikdə bu manipulyasiya deyil artıq. Yəni, açıq-aşkar şiddət bir insana xəsarət vermək, onun səhhətinə ciddi zərər törətmək və hətta artıq, ölümlə belə nəticələnən... Bu artıq cinayətdir. Bəli, bu artıq cinayətdir. Manipulyasiyada isə, əlbəttə ki, yenə həmən sonucu ala bilirik, yəni ölümlə nəticələnə bilər bu cür manipulyasiyalar da var ki, insanı təhrik eləyir. Hansısa bir psixoloji baskı ilə gətirir... O həddə çatdırır. Bəli, o səviyyə çatdırır ki, insan artıq həyatı ilə vidalaşır. Belə deyək. Və bunu öz istəyi ilə etmiş kimi görünür. Bəli, o da bir cinayətdir. Düzdür, hazırda bilmirəm bizim qanunvericilikdə necədir. O həddə ölüm həddinə çatdırmaq var. Var. Qanunvericilikdə var və o da dəyərləndirilir cinayət kimi sözsüz ki. Bu mövzuları istəyəcəm siz də şərhinizi alaq. Mənim də psixologiya ilə aranız necədir, Fərdə? Mənim psixologiya ilə aram çox yaxşıdır. Əslində, hər birimizin psixologiya ehtiyacımız var, peşəkar psixologiya. Mən, məsəl üçün, hər zaman kitablar mütaliə edirəm, psixologiyaya aid kitablar mütaliə edirəm ki, çünki çox maraqlıdır. Mən insanlarla işlədiyim üçün, ona görə mənim üçün çox maraqlıdır. Hər bir insanın, hər bir qadının xarakteri tamam fərqlidir də. Deyirləri, bəzi qadınlar bir-birlərinə oxşuyur. Heç bir qadının eyni xarakterli olan qadın hələ qarşıma çıxmayıb ki, eyni xarakterli olan hansısa bir qadın olsun da. Psixoloji travmalar, məncə psixoloji travmalar, uşaqlıqdan gələn psixoloji travmalar daha çox insanın iş həyatında da, cəmiyyətdə də, hər bir şeydə uşaqlıqdan gələn psixologiya, valideynlərin uşaqlıqdan gələn bunu eləmə ayıbdır, onu eləmə kimsə nəsə deyər. Şuur altımızda. Şuur altımızda artıq bizim yerləşdirirlər və ondan sonra... Kosmetologiya marağınız da uşaqlıqdan var idi sizin, Fərdə xanım? Mən belə deyək, uşaqlıqda daha çox jurnalist olmaq istəyirdim. Ən çox istədiyim jurnalist olmaq idi. Mənim atam məni yönləndirdi. Ona görə bəyəxli suallar verirsiniz. Yenə də şuur altı. Atam, belə deyək, uşaqlıqdan babam, atam, hər biri mən, sən həkim olacaqsan, sən böyüyəndə həkim. Beynimin elə bir yerini ütmüşdülər ki, sən həkim olacaqsan. Həkimdən başqa peşənin sahibi sən ola bilmərsən. Yalnız həkim. Mən indi öz övladıma da o psixolojunu, mənim həkim qızım, özümdən asılı deyil. Siz də evdə problemlərim eləyəndə mənim övladıma ki, sən həkim olacaqsan, baban kimi, sən də məşhur həkim olacaqsan, mən deyirəm eləməyin, düzgün bir şey deyil. Bilirəm, yanlışdır, amma... Mən sizdən öyrədiklərim sayəsində deyirəm, düzgün deyil. Yaxşı gələbsin ki, psixologlar var mənim. Çünki valideynlər öz arzularını uşaqlarının üstündə tətbiq etməyə çalışırlar. Əslində, bu düzgün bir fikir deyil. Amma sadəcə olaraq mən özümdən bəzən deyirəm ki, yəni nə olur olsun da, əsas o da hansısa bir peşənin sahibi olsun və yaxud da bizim cəmiyyətdə var ya, mütləq şəkildə ali təhsilli olmalıdır. Elə bir şey, mən düzgün baxmıram, elə ali təhsilli olmayan insanlar var ki, gözəl peşələrə sahib olurlar, peşə məktəblərini oxuyurlar, çox gözəl və bizim hər birimizdə onlara ehtiyac olur. Zəndırnaq ustasıdır, saç ustasıdır, bütün sahələr. Ona görə də məncə... Əlbəttə. Bəs mən baxın, elə kosmetologiyadan söz düşmüşkən soruşmaq istəyəcəm sizdən ki, günümüzdə bəzi halları deyirlər ki, insanları kosmetologiya
açıldıqdan sonra üz mimikaları dəyişir. Amma get-gedə sanki 2024-cü artıq yavaş sonlara doğru gəlirik də, artıq elə bir get-gedə daha çox naturallığa meyillənir. Təbii. Bütün dünya ulduzları, bütün Hollywood ulduzları, yəni artıq iri dodaqlar dəbdən düşür, artıq iri almacıq yanaqları dəbdən düşür, artıq o mikroblazingli qaşlar dəbdən düşür, Bəli. Daha naturallığa meyillənir. Və sizin dəst xəttinizdə necədir? Yəni, hələ də gəlib pasiyentləriniz arasında daha iri dodaq, daha həcmli dodaq istəyənlərə o, belə nə reaksiya verirsiniz? Biz məsəl üçün məsləhət görürəm ki, sizin dodağınıza məsəl üçün 2 qram gel yox, 1 qram gel vursaq daha gözəl görünər. Amma bəzi xanımlar var ki, deyir ki, yox. Məsəl üçün, mən 2 qram gel istəyirəm dodağıma. Sanki elə bilirlər, bəlkə o doğallıqdan çıxanda nəyisə əldə etmiş olurlar. Amma məncə, o, yəni, hər kəs, mənim şəxsən özüm də bu işlə məşğul olsam da, hər zaman özümdə doğallıq daha çox üstünlük verir. Yəni, siz öz dəsti xəttiniz üzrə gedirsiniz, yoxsa pasiyentin istəyi üzrə? Pasiyentin istəyi üzrə. Mən, yəni, öz dəsti xəttim üzrə getsəm. Onda gəlin, məncə, biz Əzizə xanımın seanslarını görə, nəyə görə manipulyasiya eləyəsiniz, onu öz təsirinizə salasınız. Xarakterli xanımlar var ki, onu nə qədər də manipulyasiya edirsən, yenə də öz bildiyini edir. Tərəf bəli, bəli, yenə də öz bildiyini Çünki onun öz motivləri var. Bunu eləməkdə öz standartları, beynində motiv yəni... var. Bunu nə üçünsə eləyir. Bəzən o aşırı dolğulardan istifadə, fərqli saç rəngi, məsələn, abartı geyim və makiyaj, bunlar histrionik şəxsiyyət pozuntusundan da xəbər verə bilir. Aha, qarşısındakını elə bir cəlb eləmək istəyir. Belə deyək, ətrafı o məncə uşaqlıq travması olur. Ətrafı özünə cəlb eləmək istəyir ki, sanki elə düşünür ki, ətrafda hər kəs ona baxsın. Onu diqqət mərkəzində olsun. Elə eləyəndə məsəl üçün dodağa bax ki, 3 qram gel vuranda, dodaq böyük olanda, böyük gör. Həddindən artıq hamı hər kəs fərq eləmir, necə baxacaq. Fərq eləmir, mənfi baxır, müsbət baxır. Olaraq həmin o dediyim əvvəllər isteroid şəxsiyyət pozuntusuydu. İndi histrionik şəxsiyyət Onlar hər cür yola əl atırlar, fərqi yoxdur. Pis və ya yaxşı rəy alacaqlar. Əsas odur ki, diqqəti çəksinlər və diqqət mərkəzində olsunlar. Məsələn, narsistlərlə onların arasındakı fərq, narsist özünə heç bir ləkə götürmür. Ancaq yaxşı tərəfdə. Mən ideyalım deyirəm. Amma histrioniklərdə elə deyil. Onlar pis, yaxşı fərqi yoxdur. Əsas odur ki, kütlənin diqqəti onların üzərində olsun. Baxın, elə bayaq danışdığımız diqqət çəkmək. Bax, bu istənilən halda gözəliyi arxasınca qaçdığımız zaman sağlamlığımızı da unutmamalıyıq. Təbii. Bəzi halda insana deyir, gözəl olum, qəşəng olum, amma sağlamlığımıza cüzi bir zərər gəlində düşünürük ki, nə gözəlliyi, tək canım sağlam olsun düşüncəsi formalaşır hər birimizdə. Bu xüsusda keyfiyyətli prosedurlar, keyfiyyətli məhsullar, keyfiyyətli preparatlar hər birimizin hər zaman soruşduğumuz sözlərdir də, toluqlarımızdan ki, keyfiyyətli olsun, uyğun qiymət olsun, münasib qiymət olsun, amma keyfiyyətli olsun. Uyğun qiymətə və münasib qiymətə keyfiyyətli bir şey axtarmaq məncə... Antonim, bəli, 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 düzgün deyil. Keyfiyyətli preparat deyilən zaman ağlımıza nə gəlir ümumiyyətli? Keyfiyyətli, belə deyək. Necə təyin eləyə bilirsiniz ümumiyyətli? Necə təyin, onun qiymətindən... Ən birinci qiymətli nəzərdə götürür. Bəzi amma prosedurlar var ki, onların ucuz da olsa çox gözəl və belə deyək, keyfiyyətli üzdə də çox yaraşır. Amma o çox azdır da. Ay, sağ olun. Doğru. Ümumiyyətlə, keyfiyyətsiz nədir? Mən onu da soruşmaq istəyərdim sizə. Yəni, fəsad yaradacaq... Məsəl üçün, suni bəzi xanımlar var ki... Yəni, keyfiyyətsiz olan az, belə deyək də, az təsiri, az müddətli effekt verir, yoxsa keyfiyyətsiz fəsad yaradır? Fəsad yaradır. Bəli, suni gel tərkibli təbii gel altında vurduğu bəzi kosmetologlar vurur və bu fəsadlar yaradır. Ən çox dodaqda, burunda çürümə gedir, dodağa vurursan dodaqda əyilmə gedir. Məsələn, vurur, bəzi gedirlər kosmetolog yanına, dodağına gel vurur, dodaqda əyilmə gedir. Bu suni gel tərkibli izah edirsən ki, yəni gelin tərkibi tamamilə təbii gel deyil. Çünki təbii gel özü əriyir və gedir. Suni gel tərkibli olur və dodaqda fəsad yaranır. Dodaqda tumurcuqlar, balaca-balaca tumurcuqlar yaranır. Dairəciklər. Dairəciklər yaranır. Mən bir sualım var. Bəs mümkündürmü ki, bir növ geldən istifadə eləyəndə, məsələn, bir brenddan istifadə eləyəndən sonra üstündən müəyyən bir vaxt keçir, başqa bir gel, başqa bir istehsalçının preparatını istifadə eləyəndə? Təbii ki, 6 aydan sonra, o gel tamamilə üzdən əriyib gedəndən sonra, 6 aydan sonra mümkün olar. Amma yəni 6 aydan tez mümkün deyil. O vurur, üzdə fəsadlar yaradır.
xanımlarıq bu arada. İndi fikir verdim ki, biz xanımlarıq hamımız. Bu arada mətbəximizə də az sonra keçid eləyəcəm. Musiqili qonağımız da xanımdır, əməkdar artistimizdir, dəyərli müğənni dostumuz. Şöyli xanım Səfər Əliyeva az sonra səhnəmizin qonağı olacaq. Amma hal-hazırda isə mən qeyd eləmək istəyirəm ki, verilişimizin ərsəyə gəlməsində müstəsna rolu olan dəyərli dostlarımızın, sponsorlarımızın vaxtıdır ki, elə verilişimizin bu məqamında qeyd eləmək istəyirəm ki, verilişimizin baş sponsoru, Xoş Sabah proqramının baş sponsoru Azlab HSG Group şirkətidir. Hansı ki, Azlab HSG Group şirkəti artıq 5 ildən çoxdur uğurla fəaliyyət göstərən tibbi sərfiyyat, eyni zamanda sənaye və tekstil məhsulları istehsal edən yerli bir brenddir Azlab və ixtisaslaşmış heyətə, geniş texnoloji bazaya sahib olan şirkət, müasir texnologiyanın tətbiqi ilə yüksək keyfiyyətli, beynəlxalq standartlı və eyni zamanda innovativ xidmətlər təqdim etməklə bir neçə istehsal sahə üzrə fəaliyyət göstərir ki, bu istehsal sahələrinin əsasında sözsüz ki, plastik laboratoriya nümunə qabları, tibbi maskalar, oksigen qazı və eyni zamanda xüsusi geyim uniformaları qalır ki, bütün demək olar ki, Azərbaycanda yerləşən 98-99% klinikaların oksigen sərfiyyatını məhz elə Azlab HSG Group şirkəti təmin edir və bütün növ əczaxana rəhbərləri, eyni zamanda klinika rəhbərlərini çağırış eləmək istəyirəm ki, siz də bizimlə əməkdaşlıq eləyə bilərsiniz. Çünki Azlab HSG Group şirkəti keyfiyyətli və etibarlı tərəfdaşınız ola bilər, dəyərli izləyicilərimiz. Eyni zamanda qeyd eləmək istəyirəm ki, Qüsursuz Nit Korreksiya Mərkəzi bizim verilişimizin sponsorudur. Hansı ki, Qüsursuz Nit Korreksiya Mərkəzi peşəkar və ixtisaslaşmış heyəti ilə 9 ildən çoxdur ölkəmizdə uğurla fəaliyyət göstərir və mərkəzə istər uşaqlar, istər yeniyetmələr və böyüklər də görülən bütün növ psixomosional pozuntular və nitq pozuntularla bağlı müraciət edə bilərsiniz ki, təsisçi və rəhbər olan dəyərli dostumuz loqoped defektoloq Esmira xanım Qafarova bu gün, yəni 3 oktyabr tarixində Zabradda qəbulları olacaq. Sabah inşallah Biləcərdə, yəni 4 oktyabr tarixində Biləcərdəki filialımızda qəbullar olacaq. 5 oktyabrdakı Sumqayıtdakı qəbulları ilə bağlı məlumat vermək istəyirəm sizlərə və inşallah Naxçıvan Muxtar Respublikasındakı qəbulları isə 16 oktyabr tarixində həyata keçiriləcək ki, səhər saatlarından ta sonuncu pasiyentə qədər qəbullar olacaq. Və qeyd eləməyə mütləqdir ki, 19 oktyabr tarixində Qubada Vegas Psixologiya Mərkəzində şəxsən Esmirə xanım Qafarovanın qəbullar olacaq. Dəyərli Quba və Quba ətrafı regionlardan biz izləyən izləyicilərimiz, əgər paytaxt Bakıya gələ bilmirsinizsə, bizim sizin yanınıza gələcəyimiz tarixlərdən yararlana bilərsiniz ki, qeyd elədiyim tarixlərdə sizə yaxın ünvana gələcək və qeyd olunan ünvanlarda qəbullar olacaq ki, qəbulları şəxsən defektoloq Esmirə xanım Qafarova tərəfindən Azərbaycanda yalnız Qüsursuz Nit Psixologiya Mərkəzində olan xüsusi diaqnostik cihazlar və tarama testləri ilə aparılacaq ki, siz də rahatlıqla əlaqə nömrələrimiz vasitəsilə qəbullardan yararlana bilərsiniz. Qısa bir fasiləmizə keçiləcək. Fasiləmizdən dərhal sonra isə Şöylə xanım ifası ilə qaldığımız yerdən davam edəcəyik.
Bravo, bravo, bravo. Çox təşəkkürlər. Səhər-səhər hamımız burada oynadıq. Qonaqlarımız da hətta orada oynadı. Mətbəx bölümümüzdəki xanımımız da Afaq xanımla belə biraz belə oynadıq. Çox təşəkkürlər. Bizim dəyərli ifaçı dostumuz, sevilən ifaçı və səs imkanları ilə fərqlənən əməkdar artist, müğənni Şölə Səfərəliyeva. Xoş gəlmisiniz. Təşəkkürlər, xoş gününüzə gələk. Hər birinizi salamlayıram və ekran qarşısında bizi izləyən təbii ki, tamaşaçılara da salam olsun, sabahınız xeyir olsun. İnanıram ki, necə bundan əvvəl dinamik gedirdi verilişimiz, mənim gəlişimlə də elə bəli, belə də gedəcək. Həyat sənlə gözəldir. Kimlə gözəldir? Həyat sevdiklərimizlə gözəldir, sevdiyimiz peşə ilə, işlə gözəldir, həyata olan bağlılığımızla gözəldir. Yeri gəlmişkən sözləri və musiqisi mənə aiddir bu mahnının. Bəli, yepyeni bir klipdir. Xeyir uğurlu olsun. Çox sağ olun. Bir də izləmiş olduq arxamayqalarda. Hə, çox sağ olun, təşəkkürlər paylaşdığınız üçün. Həyat əgər bizim daxilimizdə o gözəliyi hiss eləyiriksə, gözəldir. Yoxsa ətraf çox da gözəl ola bilər, amma bizim içimizdə boşluqdursa, o gözəlliyi görməyəcək. Yəni, sevgi yalnız əks cinsə deyil, işə də, həyata da. Əlbəttə, əlbəttə. Necə xoşum gəldi. Bax, danışacaq, şölə xanım. Əhatəli danışacaq. Psixologumuzla, kosmetologumuzla, bizim Pirok ustamızla əhatəli bir çox mövzuları müzakirəsini eləyəcəyik. Ona qədər istəyəcəm, sizə taxtacınızı alaq. Çox sağ olun. Və mən də yavaş-yavaş keçid eləyəm. Şölə xanım, biraz dinamik musiqisini ifa elədi. O istirahat eləyənə qədər mən keçim mətbəx bölümümüzə. Çünki verilişimizin daimi izləyiciləri bilirlər ki, bizim mətbəx bölümümüz var. Bugün mətbəx bölümümüzdə kulinarımız və Pirok ustamız atelier gözəl bir mərkəmimiz var ki, Afaq xanım, bəli, La Atelier Pirok. Mən istəyəcəm sizi mikrofonunuzda götürəsiniz və sizi daha da mən tutum böyük məmnuniyyətlə. Çox böyük şərəfdir. Afaq xanım Abdullayeva, xoş gəlmişsiniz. Xoş gördük. Sabahınız xeyir. Xoş gördük. Xoş sabahlarda görüşək. Təşəkkürümüzü bildiririk. Əslində, La Atelier Pirogu biz uzun müddətdir tanıyırıq. Sayənizdə tanıyırıq, tam ona yalan deyək. Sizin sayənizdə tanıyırıq və sevirik. Biz təşəkkür edirik, siz qəbul etmişsiniz hədiyəmizi. Çox təşəkkürlər. Bugün isə bizim Xoş Sabah mətbəxində Afaq xanım çox mükəmməl əl işlərindən bizi feyziyab eləyəcək. Həm də ruhumuzu şölə xanım qidalandırır, mədəmizi də Afaq xanım qidalandıracaq. Mən bu işi təklifini almağıma səbəb bir cümlə olub. Dedim ki, onu da bir səhv etməmişsə, Ukraynada bir sənət rusca görmüşdüm. Belə idi orada. Нет более искренней любви, чем любви к еде. Yeməyə olan sevgi qədər saf sevgi yoxdur. Çünki veririk qarşılığını heç nə almırıq. Sadəcə sevirik, yeyirik. Ay, sağ olun. Əslində, yəni, Afaq xan. Musiqidən də həzz almaq üçün məncə biraz mədəmiz toxulmalıdır. O da düzdür. Yuxuya qarşı, o da təmənnası sevgi. O da, bəli. Bəli. Kim ac yata bilmirə, gəlin, real danışaq. Şimdi danışacaq, hutan da ac yatana danışacaq, hər tərəfli müzakirəmizi eləyəcəyik. Afaq xanım, mən istəyirəm ki, La Atelier Pirogu tanıyanlar kifayət qədər çoxdur. Tanımayanlar üçün istəyirəm məlumat verəsiniz, özünüz və məkanınız barədə məlumat verəsiniz. Neçə idi bu sahədəsiniz, məkanınızın fəaliyyət istiqaməti? Bu sahədə 3 ilə yaxındır, bu sahədəyəm, belə deyək. Bizim mətbəximiz ümumiyyətlə Azərbaycan mətbəxi deyil, milli mətbəximizi çox sevirəm və uşaqlıqdan da deyim sizə ki, ən böyük arzum bir mətbəximin olmaq olub. Yəni, həqiqətən belə olub. Çalışmışam, mümkün qədər evimizə çox qonaq gəlsin. Uşaqlarım məktəbdə oxuyub, üniversitədə oxuyub, hamısının ətrafını toplamışam ki, hamı gəlsin, mən nəsə hazırlayım. Yəni, o sevgi ilə də gəlib bura çıxmışam. Amma mətbəximiz Azərbaycan mətbəxi deyil. Daha çox biz Rus mətbəxidir. Bizim piroqlarımızın adı da Nikolay piroqlarıdır. Amma təbii ki, bir Azərbaycanlı xanım olaraq mən biraz onu milliləşdirmişəm. Məsələn, kərə yağına olan sevgim orada artıq var. Ay, sağ olun. Sizcə, ümumiyyətlə, kulinar olmaq üçün təməldən onun təhsili, biliyi vacibdir, yoxsa sonradan da həvəskar olaraq fəaliyyət göstərmək olar? Yox, belə deyim sizə, yəni dünyada baxsaq, bütün sənət aləmində rəssamlar olsun, bəstəkarlar olsun, yaradıcılar olsun, biz bilirik ki, bunların hamısı fitri bir istedada bağlıdır. Ya genetik olur, ya fitri bir istedad olur. Və yaxud sonradan kimdəsə onu görüb çox həvəslənmək olur. Allah şükür, sosial şəbəkələr o qədər açıqdır ki, indi hər şeyi öyrənmək mümkün olur. Mən sizə deyim ki, mən bir professional olaraq mətbəxə gəlmişəm. Burada təbii ki, özümü də aldadaram sizi də. Mən mətbəxi sevib mətbəxə gəlmişəm. Demək ki, əlimdə bir şeylər var imiş ki, alındı. Amma bunun tam da kökünü
tam bilmək üçün bu ilin yay aylarında biz o rəfədə sizlə danışdıq da mən Moskvada olanda. Çünki bizim mətbəximiz Moskvada bar bufet kimi belə fəaliyyət göstərir. Dünyanın bir neçə ölkəsində var. Azərbaycanda biz təkik, onu deyim. Mən tək pirok. Pirogistəm, pirog ustasıyam. Bunu mənə təklif eləyən insanlara da çox təşəkkür eləyirəm və bizim icraçı direktorumuz Tükən xanımı dəyərini təşəkkür eləyirəm. Arada bizim satış menecerimiz Xəci xanım da bizimlədir, bəli. Sağ olun. Onlar, siz inanın ki, sırf mənim sevgimi bu işə mənə veriblər, amma Moskvada 10 gün bar bufetdə olmuşam. Amma demək ki, onu, o sevgini, o rəğbətə doğrultmağı da bacarmışsınız. Yox, əlbəttə, əlbəttə. Əlbəttə, sizin özünüzdən də çox şey asılıdır. Bu xüsusda sizin... Sevməsək alınmaz. Sizin piroqlarınızın dadı, mən də bilmirəm kimi baxa, mən baxmışam piroqların dadına, çox mükəmməldir. Çox təşəkkür ederim. Təəssüf ki, çox mükəmməldir deyəcəm. Nəyə görə? Çünki bu karbohidratdır da. İndi bir şey deyim, sizi sevindirim. Biz artıq glütensiz piroqlara başlamışıq. Bəli, tam glütensiz, yəni, unsuz, şəkərsiz. Piroqlarımızın tərkibində yəni meyvə, tərəvəz... Şöyləxan, məncə siz kökəni mənə bağlı meyvə, rəy bildirməyin. Çox fit görünürsünüz hər zaman kimi. Meyvə, tərəvəz, yəni içliklərində meyvə var, tərəvəz var. Təbii ki, ətli, toyuqlu piroqlarımız var, amma glütensiz hazırlanan piroqlarımız var. Sifariş üzərinə olur, siyah şəkərlə hazırlanır. Aha. Bu il bizim paxlavalarımız oldu. Məsəl üçün, biz onunla məşğul deyilik. Sadəcə özəl bir şey idi. İlk orada denedik. Aha. Siyah şəkəri, glütensiz unu. Mühtəşəm çıxdı. Amma bugün çıxdı. Bizim üçün bugün sırf üçün hazırladığım, atelier piroqa məxsus olan... Bizim bildiyimiz bəli undan unumuz, şəkərimiz, yumurtamız, kərəyağımız. Aha. Çox gözəl piroq hazırlayacağım. Burada nəyli bizim, piroq hazırlayacağım? Mən bugün sizə hazırlayacağım. Kəsmikli, gilə meyvəli, dadına doyulmaz. Plambir dondurma, o vaflili dondurma dadını verir. Və sizə bizim bir şah əsərimiz var, alma darçınımız. Onu biraz da özümüzün köşdürmüşəm. İki piroq hazırlayacaq. Həm alma darçınlı hazırlayacaq, həm də gilə meyvəli hazırlayacaq. Onu evdə eləyə bilərik. Evdə məsələn, xanımlar özləri evdə eləyə bilərlər. Əlbəttə eləyə bilərlər. Hər xanımın evində un var, yumurta var, yağ var, kəsmik var, olmasa da çox yaxında marketdə var. Yəni, bunlar xüsusi bir marketlərdə satılan ingredient mi deyim? Aha, ingredientlər. Bəli, onlar, məsəl üçün, tərkib hissələrini deyək ki, hər kəs anlaşsın sözü. Əlbəttə, əlbəttə. Tərkib hissələri bütün marketlərdə var, hamının evində vanil var, darçın var. Yəni, burada Elbette. Görünməyən bir şey yoxdur. Baxırsınız, burada mən sizə alma piroq hazırlayacağım, düzdürmü? Bu bizim kəsmiyimizdir, bu siz, bizim dənəl, kəsmiyimizdir, bizim almamızdır. Çaşdım. Aha. Kərəyağımız, şəkər tozumuz, qara gilə meyvəmiz, unumuz, yəni... Bununla da bitdi. Beləliklə, dəyərli xanımlar, özünüz elə bizim efirə baxa-baxa, bizim rejissorumuz da gedişatı sizə göstərəcək. Biz orada söhbətləşsək belə yenə də gedişatı sizə göstərəcək ki, bu gedişat hansı istiqamətdə ərsəyə gətirilir. Özünüz evdə hazırlaya bilərsiniz. Yox, özünüz evdə hazırlamağa tənbəllik eləsəniz, aşağıda qeyd olunan sosial şəbəkəyə yazın, biz sizə çatdırılma eləyək. Əlbəttə, çatdırılma eləyirik. Bizdə çox-çox valideynlər hal-hazırda piroqları uşaqlara məktəbə sifariş edirlər. Və yaxud da ünvana da gələ bilərlər. Yasamalda, Dadaş Bünyəsədə küçəsində yerləşir bizim Vital məkanımız. Vital kliniklə üzbə-üz yerləşirik. Rahatlıqla çatdırılmamız var, ünvana gələ bilərsiniz. Daha öncədən sifarişlər olur, ad günü sifarişlərimizə və ad günlərdə müştərilərimizin özəl hədiyələr olur. Aynə gözəl. İşiniz avanda olsun. Əllərinizə sağlıq. Mən keçim yavaş-yavaş qonaq otağına. Bu arada Əzizə xanım, nə ağlıma gəldi? Keçin dəfə sışı. Bu dəfə piroq. Bilirsiniz ha, hansı günlər gəlmək lazımdır efirə. Məncə, bu sizin bəxtinizə olan belə dadlı-dadlı təamlardır. Ümumiyyətlə, yemək maranız necədir? Çox yaxşı. Heç elə görünmürsünüz. Heç elə görünmürsünüz. Qədərində. Ha, qədərində. Şöylə xanım. Yeməklə aramız hamımızın məncə çox yaxşıdır. Əgər normal vaxt tapsaq və belə piçikması normal vaxtda yeməyə nəsə tapsaq. Ay, ona görə, o ayrı bir mövzu. Ona görə yəni qaçaqaç, qovaqov. Amma ki, indi biz bugün üçümüz də, üç xanım da burada danışdıq, razılaşdıq ki, mütləq o piroqun mütləq şəkildə özdə dadına baxacaq. Özdə dedik, plambir dadlı belə. Aa, mən artıq indidən məni tez-tez çağırın. Baş üstə bizim üçün böyük şərəfdir sizinlə efir bölüşmək. Baxın, əslində bugün bir çox mövzulardan danışacaq, bir çox mövzuların müzakirəsini eləyəcəyik. Sizin bəs yeməyinin arazi cəhəm. Çox əla, super. Çox dayana bilmirəm. Çox əla. Burada dayana bilmirəm indi də. Birazdan buranın çox gözəl qoxular bürüyəcək. Dəyərli izləyicilərimiz ekranlara daha yaxın əyləşin. Çünki bura reklamlardan dərhal sonra daha da maraqlı olacaq. İzləmədə qalın. Müzik
Qısa fasiləmizdən dərhal sonra qaldığımız yerdən davam edirik. Yeni izləyicilərimizi, yeni qoşulanlara qeyd eləmək istəyirəm ki, bugün bir çox mövzunun müzakirəsini edirik ki, klinik psixologumuz, təlimçi Əzizə xanım Əziz, eyni zamanda həkim dermatoloq, estetik kosmetoloqumuz Fərdə xanım Babasoy və eyni zamanda sevilən ifaçı, səs imkanları ilə fərqlənən dəyərli dostumuz, əməkdar artist Şöylə xanım Səfərəliyeva, mətbəx bölümümüzdə isə piroq üzrə ustad, dəyərli kulinarımız Afa xanım Abdullayeva ilə qaldığımız yerdən davam edir dəyərli izləyicilərimiz və elə biz reklam fasiləsində bürclərdən danışdıq. Ümumiyyətlə, bürclərdən bayaq biz qismən danışdıq. Siz nə bürcüsünüz, Şöylə xanım? Mən qız bürcüyəm, yüksələnim də şir bürcüdür. İnanırsınız, ümumiyyətlə, bürclərin xarakteristikasına? Xarakteristikası mütləq şəkildə hər bir insanda özünü göstərir. Az və ya çox deyə bilərik, amma daha çox göstərir. Bir də ki, bürclərdən də əlavə olaraq insan bir bürcə əsaslanıb da ona xarakteristika vermək düzgün deyil. Genetik faktorlar da var. Yəni, ailəsi, anası, atası, yəni nəsli kökü, o xarakterlər nə varsa, o insanda da onu təbii ki, göstərəcək. Amma mən öz bürcümə gəlincə, indi qız bürcü deyəndə hamı, qız bürcü, belə eləyə bilər. Dəymə düşər, hə? Yox, deməzdim dəymə düşər. Şükürlər olsun ki, artıq müdrikləşmə yaşına gəlib çatıram, o beynə yaxınlaşıram. Ona görə kimsə nəsə, məsəl üçün, xətrimə dəyəcək bir şey eləsə, maksimum bir neçə dəqiqə, pis ola bilərəm. Sonra deyirəm ki, düzü nə qədər köbut səsləsə, onsuz hamımız öləcəyik. Bunu deyirəm, öz-özümə və rahatlaşıram. Və deyirəm ki, yəni onsuz da, yəni sən sabah əgər bunu, necə deyilər, 5 ildən sonra bunu yadıba salanda nəsə sənin üçün böyük qlobal bir şey kimi görünməyəcəksə, lap 1 ildən sonra problem etməyə ehtiyac yoxdur. Bir də ki, əsas gedirsən, şopping edirsən qəşəng, ürəyin istəyən bir şey. Bu, bir neçə gün əvvəl də belə bir şey var idi. Nəsə, yaxşı deyil idi halım, nəsə işlə bağlı, bəli, bəzi məqamlar var idi. Hədiyələrim. Hə, mən də getdim qəşəng, həm də bir problemimiz vardı. Biz axı hər dəfə tez-tez efirə çıxırıq, o da mənə dərddir ki, mən nə qeynəcəm, yəni. Hamımızın dərddir o. Ona görə, hə, yəni getdim qəşəncə nə aldım, artıq növbəti verilişlər üçün şükür Allaha bir neçə dənə. Mübarək. Bəli, çox sağ olun, əlbisə mübarək. Sağ olun, inşallah. Hər zaman efirlərdə, hər zaman yanımızda olarsınız. Şöylə xanımın, bilmirəm, o video çarxını kimlər izlədi, amma məncə düşünürəm ki, çoxlarımız izləmişik. Mən onu sevərək izlədim. Sonuncu saniyəyə qədər sizin mimikalarınız, reaksiyalarınız və operativ cəld fikirlərinizi ifadə eləməyiniz və cavabları deməyiniz hər birimizin belə könlünü taxtac qurdunuz o çıxışınızla. Siz bilik yarışmasında iştirak elədiniz. Bir neçə gün öncədən, yəni bir həftə olmaz bəlkə də. Və həqiqətən də o video çarxı izlədikdən sonra ümumiyyətlə, müğənnilərin, ifaçıların, sənətkarların biliyə, təhsilə nə qədər, savadının dünya görüşünün nə qədər önəmli olduğunu daha da ön plana gətirmiş olmuş. O hələ final deyil idi yeri gəlmişkən. Finalda bizim əzizimiz Faiq Ağayev, bir də gözəl aktorumuz Kamran Ağabalayevlə bərabər idi. Və orada da operativ şəkildə, yəni ən tez cavab verən lazım idi, qalib olsun. Və şükürlər olsun ki, motorikamız güclü idi. Çalışdıq və başardıq türklər demişdik. Maşallah, maşallah. Bax, məncə bunun təbliğatı olmalıdır. Şöylə xanım, hal-hazırda mən teleaparacı kimi yox, bir izləyici kimi efirə baxanda bəzi efirlərdən zövq ala bilmirəm. Və o efirlərdən mən, bu məsələn, sizin həmin bilik yarışmanıza baxıb, mən çox böyük zövq aldım, sözün əsli mənasında. Nəyə görə? Çünki düzgün təbliğat gedirdi. Yəni, indi axı, baxırıq ki, efirlərdə qolbağın neçəyədir, saatın neçəyədir, filan avtomobili kim hədiyə alıb, bu nəyin təbliğatıdır? Axı, ora dəvət olunan qonaq mənim kimi deməyim, yəni həmkarlarım kimi bilik yarışmasındakı suallara axı cavab verə bilməyəcək. Nədən danışmaq lazımdır? Təbii ki, qolbaqdan və saatdan. Ay, sağ olun. Ümumiyyətlə, sizə görə mən istəyərdim bunu elə anındaca soruşun və sualımı da cavablandırasınız ki, sizə görə ümumiyyətlə, Azərbaycan estradasında, Azərbaycan şov biznesində, səhnəsində ən intellektual səviyyəsi yüksək olan kimdir? Ən demək düzgün deyil, o baxır harada, hansı məqamda ən olacaq. Amma bizim hamımızın qəbul etdiyi bir sima var ki, həmişə onun adı gələndə biz çox böyük hörmətlə və həqiqətən intellektual insan kimi onu qəbul edirik. Bu, bizim xalq artistimiz, sevimimiz Faiq Ağayevdir. Yəni, çox təmkinli danışacaq, yəni o yarışda da, yəni mən nə qədər özümü cilovlamağa çalışsam da, o hər bir suala çox təmkinlə cavab verirdi. Həyəcan olsa belə onu tarazlamağa çalışırdı. Yəni, mən bir az emosional, bir az yox, bir xeyli emosional insanım.
Biz Zərifə sözdən istifadə edib bizim dəyərli xalq artistimiz Faiq Ağayeva sevgilərimizi, hörmətlərimizi göndəririk və ən qısa zamanda onu da efirimizdə görmək üçün tələsirik. İnşallah dəvətimizi qəbul edib, o da bir gün efirimizin qonağı olar. O ki qaldı, yəni bir adı çəkməyimi, bu sadəcə nümunə olaraq yəqin ki biz Faiq bəyin adını çəkirik, amma yetəri qədər bizim də bugün hər kəs bəlkə də öz sahəsindədir, amma mən düşünürəm ki, məsələn, 90-cı, 80-ci, 70-ci illərin uşaqları, artıq uşaq deyilik, yəni bizi fərqləndirən bir cəhət var ki, Sovet dönəmində biz təhsil alanda hər tərəfli təhsilimizi alırdıq ki, bir şaxəli inkişaf etmədi və onun göstəricisidir ki, bugün məsəl üçün mən yarışma olsun və yaxud da bugün siz məni dəvət eləmişsiniz, hansı mövzu olacaq? Məsələn, dünən autik uşaqlardan idi mövzu canlı yayımda. Orada belə bəhbəhlə qoşulmuşdum o söhbətə. Elə bir ki, bugün də mövzunuz manipulyasiyadır. O da mənlikdir. Yəni əminəm, o da fikirlərinizi bildirəcəksiniz. Ümumiyyətlə manipulyasiya ilə bağlı danışacağıq. Manipulyasiya ilə bağlı çox suallarım olacaq sizə də, mütəxəssislərimizə də, eyni zamanda gözəl ilə bağlı suallarım olacaq. Siz uşaqlıq illərinizdən danışdınız. Dünən də Bəribax ansamblının doğum günü idi, 2 oktyabr tarixi. Ümumiyyətlə, Bəribax ansambl deyildiyi zaman, o bayaq uşaqlıq illərinizə qayıtdınız. Tam olaraq nə ifadə edir sizin üçün Bəribax ansambl? Xoşbəxt günlər. Bax, belə bir başlıq altında Bəribax ansamblını hər zaman xatırlayıram və xatırlayacağım. Ümumiyyətlə, müasir Azərbaycan musiqi səhnəsində tarix yazan bir kollektivdir. Çünki yeganə, peşəkar, professional kollektiv idi ki, çox səsli ifa eləyirdi. Ustadım Rauf Babayevin ruhu şad olsun. Yəni, bugün o Bəribaxın yetirməsinin bir neçəsini çıxmaq şərtili hamımız peşəkar səviyyədə artıq musiqini davam etdiririk. Düzü, mən bugün yeganə onun tələbəsiyəm ki, əməkdar artist adına layiq görülmüşəm. Qaya Dövlət ansamblında çalışdığım, yəni əmək sərf etdiyim üçün. İnşallah ki, o birisi uşaqlar da, yəni belə gözəl adlara layiq olarlar və peşəkarlığı gördüm uşaqlıqdan, dəqiqliyi gördüm, böyük sənətkarları gördüm, təvazökarlığı gördüm, sadəliyi gördüm. Mənə tez-tez sual verirlər ki, siz bugün yəni azdan çoxdan yəni tanınırsınız, hansısa bir müəyyən bir səviyyəyə gəlib çıxmısınız. Nə əcəb, yəni ulduz xəstəliyimi deyim, yoxsa özündən razılıq mı deyim? Niyə sizdə yoxdur? Mən hər zaman deyirəm ki, mən 11 yaşımdan artıq Respublika sarayının səhnəsində çıxış eləmişəm. Düz Bəribax yaranandan 3 ay sonra, 2 fevral 1996-cı il gənclərin birinci forumu. Bu da mənim bayramımdır. Peşəkar səhnədəki, inşallah ki, gələn ildə elə 2 fevralda onun 29 ilini keçirəcəm. Yəni, böyük sənətkarları, Bolşoy teatr, nə bilim, hansısa xaricdə, Amerikada, nə bilim, Fransada, Almaniyada böyük hollar görən uşaqlar, yeni yetmələr, mən düşün, necə ki bizim Bəribaxda heç birimiz ulduz xəstəliyinə tutulmadıq. Çünki elə böyük sənətkarlarla biz bir eyni səviyyədə, yəni səhnəyə çıxırdıq ki, mənim düşünürəm ki, mənim aləmimdə, mənim hələ onların səviyyəsinə gəlib çatmağıma nə qədər vaxt var. Elə desə, mən niyə belə burnu dik gəzməliyəm, yəni özümü kimə göstərməliyəm? Kaş onu, bax sizin dediyiniz o kriteriyalar, sadəlik, təvəzzökarlıq, səmimilik, o kriteriyaların hər biri Şöhrət Səfərəliyevada toplaşıb bir araya gəlib, əməkdar artist və yaxud digər hər hansısa belə deyək, titullar, adlar alsa belə yenə də öz sadəliyini, səmimiyyətini hər zaman qoruyub saxlamaq olmaz. Tamaşaçını aldatmaq olmaz. Biz, məsəl üçün, səhnəyə gəldiyimiz birinci, ikinci, beşinci ildə daha fərqli özümüzü xarakteri olaraq göstərə bilərdik. Amma mən artıq bugün demək olar ki, 30 ildir səhnədəyəm və sizin gözünüzün önündə böyümüş bir insanam və görürəm ki, çox şükürlər olsun ki, necə var idim uşaqlıqda, bugünə qədər də elə davam eləyir və tamaşaçıların o səmimi sevgisi şəhərlər olsun, o siz dediyiniz yarışmada, orada, yəni bəzən olur da, yəni nəsə müsahibələr paylaşılır və başqa bir şey. Yəni şükür Allaha, negativ nəsə rəy indiyə qədər oxumamışam öz haqqımda. Və bu da onu göstərir ki, tamaşaçını aldatmaq mümkün deyil. O səmimiyyəti mütləq şəkildə görəcək və onu hiss eləyəcək. Bəzi hallarda insanlar özlərini, Əzizə xanım, olmadıqları kimi göstərməyə çalışırlar. Bu sosial şəbəkədə də, real, Şölə xanımın qeyd elədiyi kimi, real həyatda da var. Və sosial şəbəkədə günümüzdə əminəm ki, Fərdə xanım, siz də bu mövzuda şərh eləyəcəksiniz. Hər birinizin fikirləri çox maraqlıdır bizim üçün. Hansı ki, söhbət sosial şəbəkələrdə istifadə olunan filtrlərdən gedir, həmin o proqramlardan gedir ki, insanlar, yəni manipulyasiya filtrlərdən gedir ki, insanlar özlərini olmadığı kimi
hər birimiz o proqramlardan müəyyən qədər istifadə edir, amma bəziləri çox aşırı istifadə edir. Bax, o haqda da sizin fikirlərinizi bildirəsiniz ki, xanımlar da, bəylər də özlərini olmadıqları kimi təqdim etməyə çalışırlar. Niyə? Ümumiyyətlə, bu mükəmməl olmağı təbliğ eləyən də elə sosial şəbəkələrin özüdür. Çünki o filtrların yaradıcıları insanların istəklərini, o gizli istəklərini araşdıraraq bu filtrları yaradırlar. Hətta elə filtrlar var ki, dünya ulduzları ilə eyniləşdirir simaları. Yəni, bunu da düşünüb yaradıblar. Bəli, bəli. Angelina Jolie effekti. Bəli. Angelina Jolie effekti. Sonra da gedirsiniz əməliyyata, Angelina olmağa. Aha. Hətta indi yəqin ki, Fərdə xanım təsdiq eləyəcək ki, bəzən o filtrlə gəlirlər kosmetoloqa ki, bəli, bəli. Mən bu da odaqda istəyirəm. Pasientlərimiz var, gəlirlər əlində filtrlə üzünü düzəldir, gəlir ki, belə elə. Amma mümkünsüz bir şeydir də, yəni onu elə hala gətirmək qeyri-mümkün bir şeydir ki, hər hansısa bir filtrdən istifadə eləsin, gəlsin ki, imeni mən belə istəyirəm. Deyirəm, onlar uyğunlaşdıra bilərik, amma yəni tam şəkildə bunu əldə etmək o özümüzü qəbul eləməmək bu ciddi psixoloji problemdir. Olduğumuz kimi. Bəzən şəkillər çəkilir, deyilir ki, məni bu yox xoşuma gəlmir. Bu şəkildə, bu videoda mən özümün xoşuna gəlmirəm. Yəni bu qüsur deyil. İnsanlar standart olmamalıdır. Biz öz qeyri-standart elementləri istər öz bədən quruluşumuzda, öz üzümüzdə bunu da sevməyi bacarmalıyıq və qəbul etməyi bacarmalıyıq. Çünki dünyada mükəmməl olan bir məfhum yoxdur. Və onunla yarışa çıxdıqca, bir növ marafona çıxdıqca biz özümüzü necə varıqsa onu itiririk. Yəni, daxilimizdəki o mənimizlə ahəngimiz olmadığı təqdirdə biz heç vaxt harmonik bir həyat, huzurlu bir həyat yaşaya bilməyəcək, ancaq mücadilə eləyəcəyik. Ay, buramı da gedim, biraz korreksiya eləyim, bu dəfə qaşımı düzəldim. Kənardan baxırsan, deyirsən ki, bu insanda heç nə yoxdur. Yəni, hər şey qayda belə olub da, siz deyirsiniz, heç nə yoxdur. Yox. Mən manipulyasiyaların tərəfdarıyam o halda ki, bəzən görürsünüz ki, elə bir qüsur olur ki, bunu düzəltmək daha vacibdir. Aysan, onu kompleksə sala bilər. Bəli, kompleksə də sala bilər, həm də hər kəs ona diqqət eləyir, o, məsələn, istər bu burun olsun, istər hansısa bir üzdə çox qüsur. Artıq bir asimetriya olsun. Asimetriya onsuz da var, doktorumuz da təsdiq. Hər bir insanın asimetriya var üzündə. Normaldır. Bəli, və düzəldəndə də onu tam tarazlaşdırmaq mümkün deyil. Bir göz daha iri olur, bir göz daha kiçik olur. Hətta dodağın üstü belə, məndə bir tərəfi daha avaldı, bir tərəfi biraz üç bucaq. Amma hansı ki, onu hiss eləmirik, deyən heçimiz görmürük. Mən görürəm, indi mən ona görə məsəl üçün getməmişəm, kosmetologa getsəm, deyəcəm, bunu düzəld, mən onu görürəm illərlə. Amma qarşı tərəf kimsə baxacaqsa, deyir ki, qəşəndir ki, nəyə düzəldirsən? Bayaq biz manipulyasiyalardan danışarkən, cütlüklərdə, ailə daxili manipulyasiyalardan danışdıq. Şölə xanım, bu mövzuda sizin də şərhiniz bizə çox maraqlıdır ki, olubmu daha öncə, belə deyək, sizcə də ailə daxili manipulyasiyalar varmı və yaxud da cütlüklər arasında müəyyən manipulyasiyalar varmı? Cütlüyüm yoxdur, ona görə manipulyasiyadan bu dəqiqə elə bir şey danışa bilməyəcəm. Vuram manipulyasiya. Amma bilmirəm, adətən məni kim tanıyır? Düzdür, münasibət tamam başqa bir şeydir. Yəni, xanım orada xanımlığını mütləq şəkildə göstərməlidir. Çünki əks halda onda kimdir bu münasibətdə kişi yəni? Amma kənardan kimsə mənə məsəl üçün baxanda deyir, ayda, bu şölə yamandır da, yəqin ki, elə manipulyator elə şölə olacaq. İndi nə dərəcədə o doğrudur, yalandır, mən onu deyə bilmərəm. Qarşı tərəf olsaydı, çağırardı, soruşardız. Amma təbii ki, mesaj verdim də buradan cəmaata. Amma ki, təbii ki, manipulyasiya hər zaman var və elə manipulyator insanlar var ki, səni hətta kompleksə sala bilər. Nəyisə balaca bir, xırda bir detalı hər dəfə vurğulayar və nəticədə sən deyərsən, məsəl üçün, deyər ki, bu nə qaşdı, misal üçün? Məsələn, aha. Sən hər dəfə qaşın normal olsa belə, bir müddətdən sonra özün-özünə baxacaqsan, deyəcəksən, bu nə qaşdı? Və həqiqətən ətrafımda var elə insanlar, hansı ki, kompleksə düşürlər, manipulyatorlar var, manipulyasiya və yaxud da nəsə olan kimi ağlasın, özünü öldürsün. Yox, mən nə qədər eləsəm, siz məni o qədər dəyər vermirsiniz, məni sevmirsiniz. Sizcə də ən böyük manipulyatorlar qadınlardır. O,
belə sualdır. Hə, amma ki, yəqin ki, qadınlar daha həssasmı, emosionalmı olduğu üçün bəlkə də onlar nəsə olanda daha çox emosiyalarını göstərə bildikləri üçün yəqin ki, deyə bilərik ki, qadınlar. Amma kişilər elə qəşəng asta-asta belə manipulyasiya edirlər ki, sən xəbərində olmur və nəticədə ən böyük manipulyasiya bəlkə məsəl üçün cütlük ailə qurur, gözəl xəyallarla, nəticədə xanım olur evdar xanım. İşləmir, heç nə eləmir. Kişi manipulyasiya, mən istəmirəm sən işləyəsən, mən onu istəmirəm, mən bunu istəmirəm. Düşünürəm ki, kompromis mütləq olmalıdır, yəni ki. Amma manipulyasiya orada direkt deyilən bir söz deyil. Yəni, kişi onu o cür eləməyəcək. O deyəcək ki, sən evdə otursan daha yaxşı olar, yəni bizim ailəmiz daha xoşbəxt olar, daha huzurlu olar. O da manipulyasiyadır, deyilmə? O manipulyasiyadır. Amma tam olaraq üzünə deyiləndə ki, oturacaqsan evdə, yəni işləməyəcəksən. Artıq əzazillikdir. Bu artıq psixoloji baskıdır, yəni. Bu psixoloji baskıdır. Psixoloji şiddət. Əslində, mən baxın, danışıq əsasına fikir verirəm ki, Orta Asiya cizgiləri var sizin üz cizgilərinizdə. Ümumiyyətlə, genetikada var belə, yoxsa? Nə bilim, valla. Yetdi gen, o tərəfə xəbərimiz yox. Məni ümumiyyətlə Azərbaycanlıya oxşatmırlar. Yəni, uzun illərdir bu belədir. İlk mən deyiləm. Bəli, ilk siz deyilsiniz. Nə bilim, Türkiyə gedirəm, deyirlər, ay türk müsün? Yəni, o bölgənin türkləri. Fransaya getdim, dedilər ki, fransızsan. Nə bilim, İtaliyana oxşadılar, İspana, hətta nə bilim, mulatkalara qədər yəni, oxşadıblar. Və ən gülməlisi də odur ki, bu yaxınlarda bir konsertlə bağlı yol gedirdim və yolda bir hindistanlı cütlüklə rastlaşdıq. Nəsə, soruşdum, hara gedirsiniz filan beş məkan və mənə dedilər ki, siz hindistanlısınız. Dedim, bir bu qalmışdı, yəni ona da oxşatdı. Sizcə də çox qeyri-adi, gözəl üzüklər yoxdur. Yəni, bir patent olaraq qəbulda gəlmiş olsa da, sizcə, yəni patent olaraq yanaşlıq, sizcə şölə xanımın üzündə hər hansı bir müdaxilə ehtiyac var. Çox gözəl doğal gözəlliyi var. Bəli, bəli. Yox, zətən mən elə də çox müdaxilə eləməmişəm. Bir-iki nüans olub, ona da peşman olmuşam. Nə yalan deyim. Gənclik səhvləri. Çox emosional olduğum üçün danışan əliyəndə üzüm belə qırışır. Botoks eləməyə arada olar. Mimik qırışlar olmasın deyə, hə. Peşin olmuşsunuz, yəqin ki, Fərdə xanımı tanımırsınız. Peşəkarlara getməyə lazımdır ki, problem yaranmasın. Mən onda demək olar ki, elə heç kimi tanımırdım, ona görə də peşmanam. Ona görə həqiqətən də axtarıb araşdırıb ən yaxşılara getməyə lazımdır. Fərdə xanım, bax, kosmetologiyadan danışdıq az öncə, prosedurlardan danışdıq, məhsulların keyfiyyətindən danışdıq. Ümumiyyətlə, hal-hazırda daha çox hansı prosedur üçün qadınlar? Bəylər də bir aç deyirdi, səsə fərmələr. Kosmetologiya anına yetişdi. O, Fərdə xanımı tanımayıb. Fərdə xanımı tanımayıb. Ay, sağ olun. Fərdə xanım, daha çox hansı prosedurlar üçün müraciət edirsiniz? Ən çox xanımlarımız botoks proseduruna ən çox müraciət edirlər. Mən hər zaman deyirəm ki, botoks proseduru, bəzən deyirlər ki, yaş fərqi varmı botoksda? Botoksda yaş fərqi yoxdur. İnsan üzünə qırış düşdük də mimik qırışlar. İnsultda da nəsə, hansısa bir xəstəlikdə də eşitmişdim ki, nəsə botoks vurmaq lazımdır. O artıq baş ağrılarında, boyun arxasından vurduqda baş ağrıları bir neçə ay müddətdə dayanır. Amma ən çox belə deyək, yaş həddi Əgər mənim 18 yaşımda, mənim üzümdə mimik qırışlar varsa, mən, məsəl üçün, botoks eləyərəm. Çünki bu 20-25 yaş getdikcə mimik qırışlar daha dərin olur və botoksla bu qırışları aradan qaldırmaq qeyri-mümkün. Mənim bir rəfiqəm var, elə dediniz, elə o yadıma düşdü. Artıq qırışları, o deyiləri, dəmir yolu belə, indi zarafatla belə deyəcəm, daha çox dərindir də. Çapıq kimi qaldı. Deyirəm ki, bəlkə gedəsən nəsə bir əlacə eləyəsən. Deyir ki, yox, hələ mən cavanam, artıq 40-a yaxınlaşırıq, nə cavan. O, psixologiya bizim qadınlarda olmayaq. Gedəcəm, o bilirəm, vuran kimi açılacaq, deyirəm, axı bu artıq açılmayacaq. Yəni, o vaxtında olmalıdır ki, açılsın. Açılmır. Botoks vururuq, çox dərin qırışlara botoks vururuq, açılmayanda artıq deyirlər ki, yaxşı botoks deyildi. Bunu izah etməyə çalışırıq ki, mən, məsəl üçün, yanıma gələn pasiyentlər olur, yaş həddi keçir üzündə dərin mimik qırışlar yarananda, deyirəm ki, bax, botoks vuracam, amma tam şəkildə açılmayacaq sizin qırışlarınız. Botoksın fəsadlarından da çox eşitirik günümüzdə. Deməkdə, botoks hansı hallarda fəsad verə bilər? Belə deyək də, botoks düzgün şəkildə tətbiq olunmadıqda, üzə düzgün şəkildə tətbiq olunmadıqda
olmadıqda və ya da botoksu tətbiq etdikdə həmin pasient gedib əməl etməyəndə, bizim dediklərimizə əməl etməyəndə fəsadlar yaranır. Bu, yəni botoks axır və gözdə pitoz yaranır. Yəni göz qaşın üstü göz isə çökür və bu da 6 aya müalicə ilə tamamilə aradan qalır. Belə bir fikir də var ki, istənilən halda prosedur da mükəmməl olsa, peşəkar mütəxəssis də olsa, preparat da mükəmməl olsa, keyfiyyətli preparat belə olsa, yenə də botoks müəyyən yaşdan sonra fəsad verə bilər deyirlər. Bu nə dərəcə doğrudur bəs? Xeyr, mən elə bir təsdiqin tapmış bir şeydir yoxsa? Xeyr. Yəni belə deyir. Bu da bir antireklamdır. Hə, botoksun mən eşitmişəm ki, 30 dəfə vurursan, ondan sonra daha təsir eləmir. Təsir eləmək, yəni belə deyək, preparatı artıq dəyişmək lazımdır. Məsəl üçün, başqa preparata keçmək lazımdır. Başqa brendə müraciət eləmək lazımdır. Bəli, başqa brendə müraciət eləmək lazımdır. Yəni, ümumiyyətlə, kosmetologiya ilə bağlı doğru bilinən yanlışlar çoxdur. Daha çox hansılarla rastlaşırsınız gündəlik? Belə deyək, necə bir də... Daha çox doğru bilinən yanlışlar çoxdur. Məsələn, botoksla bağlı düşünürlər ki, fəsad verəcək, amma əslində elə deyil. Və yaxud da dolğu ilə bağlı düşünürlər ki, belə deyək, yanlışlıq olacaq, hər hansı bir müddətdən sonra əriyəcək, qanımıza sovrulacaq. Doğru bilinən yanlışlar çoxdur bu. Bəli, doğru, məsəl üçün kok saplar deyək, atırlar, monosoplar atırlar. Onu düzgün şəkildə, düzgün yerdən atmadıqda bu fəsadlar verir. Amma deyirlər ki, məsəl üçün kok sap düzgün deyil üzə atmaq. Amma kok sapı düzgün nahiyədən atdıqda heç bir fəsad vermir. Amma düzgün nahiyədən atmadıqda təbii ki, çox fəsadlar verir. İndi artıq elə bir dövrə gəlib çatmışıq ki, 10 xanımdan 9-unun burnu əməliyyatdır. Hamımızın burnu əməliyyatdır, xanımlar. Məndə də. Natural bir dənə Əzizə xanım qalıb. Bir də Afaq xanım qalıb, natural, burnu natural. Bu xüsusda əməliyyatsız burun dolğusu şəkilləndirmə necə olur öylə? Məncə, belə deyək, mən bu yaxın zamanlarda bir estetik cərrahla oturmuşdum. Deyir ki, əgər burunda çox qüsur yoxdursa, belə deyək, burunda artıq ət, sümük əyilməsi yoxdursa, əməliyyatsız, bəli, daxili problem yoxdursa, sadəcə olaraq xaricdən qüsur varsa, bunu gellə aradan götürməncə daha uyğundur. Əgər mənim belə sağlamlığımda, bu nəfəs almamda, çəpərə əyriliyim, burnumda çəpərə əyriliyi yoxdursa, yəni mənim səhifəmə girib baxırlar. Elə gözəl burun, bəli, burunlar düzəldirəm ki, əməliyyatdan fərqləmir o burunlar. Aynə, gözəl. Baxın, bayaq biz gözəllikdən danışdıq. Şölə xanımın gəlişinə qədər ailə daxili manipulyasiyalardan danışdıq. Sonra cütlük manipulyasiyasından danışdıq. Cütlük manipulyasiyasını artıq yığışdırdıq. Şölə xanımın icazə vermədi o mövzulara müdaxilə etməyimizə. Ailə daxili manipulyasiyaları görən subaylar da ailə qurmaq istəmir. Nə dərəcədə bu mövzuya şərh bildirərdiniz? Bu, ümumiləşdirmədən qaçmaq lazımdır. Çünki hər insan individualdır. Və seçəndə həmən insanı müəyyən bir müddət cütlüklər bir-birlərinə vaxt tanımalıdır ki, bir-birlərinin xarakterini, xüsusiyyətlərini... Biləndə artıq evlənmək istəmir. Yəni, bir-birinin xarakterini tam bilsə evlənməyəcəksiniz də. Məncə, o biraz yanlışdır. Çünki ilk növbədə başa düşülməlidir ki, dediyim kimi, ideal insan yoxdur. İdeal, çünki qarşımızdakı insan da ideal deyil, biz özümüz də ideal deyilik. Lakin mən burada tanımaq nəyə deyirəm? Baxın, həmən məqam, manipulator olub-olmamasını. Yəni, görürsünüz ki, indidən o sizi yönəltməyə çalışır. Hansısa bir davranışları ilə, izləməsi ilə. Məsələn, cütlüklər var ki, kişi qadını izləyir. Hara getdi, neynədi? Telefonda yoxsa? Yox. Yəni, ciddi-ciddi izləyir. Mən tanıyıram, qadın kişini izləyir. Elə də, o sürücü göndərir, dalınca izləyir, hər şey. Hardadır, neyini? Nə axtarır görəsən onu? Aldadır onu, yoxsa yox, qısqanır. Baxın, ailədə... Yəqin isə aldatdığını da görüb də, bir iki dəfə. O, mütləq deyil, mütləq deyil. Psixoloji problemi var. Psixoloji problemi var, bəli. Əsasən də bu artıq sayıqlamaya doğru gedir. Sayıqlamada... Yəni, nə axtarını tapacaqsan, nə olsun? Baxın, adi qısqancılıq, sayıqlama pozuntusunun
içinə daxildir. Aha. Sayıqlama pozuntularının içində qısqancılıq var. Amma bizdə necə deyilir ki, əgər qısqanırsa sevir. Bəzən xanımlar özü də deyir, əgər qısqanırsa məni sevir. Qısqanırsa sevmir. Qısqanmağı sevirsiniz, qısqanılasınız. Mən məsələn sevmirəm qısqanılmağı. Qısqancılıq mənə elə gəlir ancaq itirmə qorxusu olanda insanda yaranır. O artıq instinktiv olaraq sən görürsən ki, sənə nəsə rəqib gəlir. Ona görə artıq başlayırsan həyəcanlanmağa, qısqanırsan ki, birdən qorxursan ki, gedər. Amma belə normal halda, əgər sən qarşındakı insana güvənmirsənsə, onunla, yəni o biz cütlüyü deməyin heç mənasını da görmürəm. Çünki insanı sən hər dəfə yoxlayacaqsansa, o nə münasibətdir daim stres içərisində olmaq? Əksinə siz bir-birinizə dəstək dayaq olmalısınız və bilməlisən ki, sən lap, o lap uzaqda da olsa sənin arxa dayağın var. Xanım, bəy fərq etmir. Yəni, sənin qəlb dostun var. Qısqanclığa yaxşı baxmıram. Aha. Bəylər, xanımların məncə belə deyək də arxasında dayansa, məsəl üçün mən öz yoldaşımdan götürürəm. Hər zaman mənim arxamda dayanır. Yəni mənim bu yerlərə çatmaqda mən həmişə demişəm ki, yoldaşımın çox imzaları çoxdur da. Həmişə yəni güvənib, qısqanmaq, yəni hara getdi, nə elədi, bu şeylər yəni məncə yersiz bir şeylər. Yəni onsuz bir insanın belə deyək, qabında varsa nə isə etmək, bunu qısqanmaqla və yaxud da qapalı şəraitdə saxlamaqla da bu insanın beyninə qoyduğu hərəkəti eləyəcək. Yəni, ona görə, o onun beynində varsa olacaq. Həqiqətən də biz çox maraqlı və müəmmalı mövzuların bugün müzakirəsi edir. Düz deyir də, yəni əgər şübhələnirsənsə o münasibətə girməyin nə mənası var? Saf hisslər olmalıdır, ülvi hisslər olmalıdır və payız mövsümündə düşünürəm ki, sevginin, eşqin ən çox belə qabarıq olduğu bir dönəmdir. Yağış yağırdı, yağış da yağanda hər bir zamanda romantik anlar gəlir də. Sizcə də payız eşq mövsümüdür, Zənisə xanım? O insanın ruh halına bağlıdır. Bəziləri payızda depressiyaya düşür. Mövsümü fəsli depressiyaların başlanğıc vaxtıdır. Bəziləri, bilirsiniz, o daha çox insanın yaddaş fenomeni məsələsidir də. Yəni, biz nələri yada salırıq? Bu payız fəslini biz nəylə yanaşı tuturuq? Bəziləri xoş xatirələrlə, bəziləri xoşa gəlməz yaşantılarla eyniləşdirir. Bu tam hər kəsin yanaşması individualdır. Onun yaddaşına halda hər birimizin hər zaman musiqiyə ehtiyacımız olur. Bizim də hal-hazırda komanda olaraq, ekip olaraq, qonaqlarımızla birlikdə musiqiyə ehtiyacımız var. Ruhumuzun qidalanması zamanıdır. Bugün biz Heydər babaya salam deyəcəyik. Sizin musiqiyinizdə. Uzun illərdən sonra mən çox şadam ki, bəlkə də artıq ikinci nəfəsi mən verirəm bu mahnaya. Bəli. Rübabə xanım Muradovadan sonra tam fərqli bir tərzdə yay boyu çalışmışam. Yəni əli boş gəlməmişəm yeni mövsümə. Xeyli odur ki, indi bu gün də siz də dinləyirsiniz, bir qiymət verirsiniz. Buyurun. Teşekkür, sağ olun.
Natıza, Elisa, mənim də bir adım gəlsin dinizə. Salam olsun Şövkətizə, Elisa, mənim də bir adım gəlsin, gəlsin. Salam olsun Şövkətizə, Elisa, mənim də bir adım gəlsin dinizə. Salam olsun Şövkətizə, Elisa, mənim də bir adım gəlsin dinizə. Mükəmməl, həqiqətən də mükəmməl bir ifadə. Sözləri dahi Məhəmməd Hüseyn Şəhriyar, musiqisi Bəxtiyar Kərimova aid olan yeni aranjmanda, yeni nəfəsdə Şölə xanımın ifasında Heydər babaya salamlarımızı göndərdik. Mükəmməl idi həqiqətən ifanız Şölə xanım və biz mətbəxdəyik. Az öncə də elə mətbəxdə bir piroqumuz getdi sobaya. Mən istəyəcəm ki, rejissorumuzla həmin o sobadakı aha, keçid edeyim buradan, gəlim sizə göstərim sobadakı piroqumuzun vəziyyətini. Bu sobadakı piroqumuz gilə meyvəli piroq idi, səhv eləməmsə, düzdür mü? Kəsmik gilə meyvəli piroqumuz. Çox sevirəm, görür, çox ləzzətli görünür bu arada. Kətsiz çox sevirəm. Aha, Afaq xanım, gəlirəm yanınıza və sizdən piroqlarla bağlı daha hansı informasiyalar bizə vermək istəyərsiniz, onları soruşacaq. İlk öncə onu bildirim ki, piroqlarımız seçilmiş tam sağlam, yeni, keyfiyyətli məhsullardan hazırlanır. Orqanik məhsullardan? Bəli, orqanik məhsullar deyək. Yəni, bugünkü bazarda olan çox sağlam məhsullardan hazırlanır. Məsəl üçün, istifadə etdiyimiz maya, təbii ki, bunu bir kulinar sirri olaraq deməyəcəm, o belə çox seçilmiş biridir. Yəni, bunun mədə bağırsa bir problem yaratmaması çox önəmlidir. Əslində, sırf kulinariyada yağ seçimi çox önəmlidir. Çox önəmlidir. Kərə yağı deyilik hər dəfə. Bəli. Amma kərə yağının keyfiyyətli olduğunu təbii ki, biz ad çəkməyəcəyik. Amma kərə yağının keyfiyyətli olduğunu hansı kriteriyalardan seçmək olar? Ümumiyyətlə, biz onu masanın üstündə saxlayırıq. Artıq o 5 dəqiqə ərzində özünü göstərir. Aha, bəs məhsulu alarkən, məhsulda həqiqətən də kərə yağı istifadə edilərmi? Onu biz aldığımız yəni şirkətə. Güvən məsələsidir, yəni bu da. Təbii ki. Kərə yağı olsun, kəsmik çox önəmlidir bizim üçün. Biz məsəl üçün paketlənmiş kəsmikləri ümumiyyətlə istifadə etmirik. Yəni kərə yağı özünü dadda göstərir də o zaman. Mütləq göstərir, mütləq. Bizim deməli ikinci piroqumuz alma darçınıdır. Alma darçın piroqunun üzərindəki o qoxu, məncə o sizə məxsus piroqlardır. O iminli kərə yağıdır. Məsələn, bizim alma darçının mənim götürdüyüm tərtibatda, yəni hazırlanış özəl, bunu texnolog deyək də, bu qurulanda çiğ almadır. Məsələn, alma doğranır piroqa, üzərinə darçın səpilir, şəkərli darçın. Toxunma bu piroqun üzərindədir. Toxunma bu piroqun üzərindədir. Ay, mənim, o toxunmanı istəyəcəm göstərək. Onu Moskvada biraz belə köbut toxuyurdular. Onlar çox enli ona. Biz əxə Azərbaycan şəkəri bıraq xanımlarıyıq. Bəli, incə-incə toxunuşlar. Ona çox fikir verir. Mən o toxunmanın üzərində çox işləmişim. Bir də bunun içində almanın kərə yağında olmağı, o da mənim. İndi burada qoz görəcəksiniz. Məsələn, içinə qoz, biraz bu limon sevgimizdən limon sıxmağımız. Bunlar biraz mənim. Orada sözsüz ki, Afaq xanıma məxsus, orada müəyyən bir püf nöqtələr var. Amma mən istəyəcəm ki, siz o hörü məqamına qədər mən keçid edəyim reklamlara yavaş-yavaş. Çünki hal-hazırda verilişimizin sponsorlarının, eyni zamanda baş sponsorunun haqqında məlumat verməyin zamanıdır. Dəyərli izləyicilərimiz, elə verilişimizin bu əsnasında Xoş Sabah proqramının baş sponsoru olan Azlab HSG Group MMC haqqında sizlərə məlumat vermək istəyirəm. Hansı ki, Azlab HSG Group MMC şirkəti artıq 5 ildən çox ölkədə uğurla fəaliyyət göstərən həm tibbi sərfiyyat, həm sənayə, həm tekstil məhsulları istehsal edən yerli brenddir və ixtisaslaşmış heyətə, geniş texnoloji bazaya malik olan şirkət müasir texnologiyanın tətbiqi ilə yüksək keyfiyyətli, beynəlxalq standartlı və innovativ xidmətlər təqdim etməklə bir neçə ixtisas sahəsi üzrə fəaliyyət göstərir ki, bu istehsal sahələri plastik laboratoriya nümunə qabları, tibbi maskalar, oksigen qazı sərfiyyatı və eyni zamanda xüsusi geyim uniformalarıdır ki, nəinki klinikalar, hətta özəl məktəblər, tibbi müəssisələr, qeyri-tibbi müəssisələr belə bizim belə deyək, xüsusi geyim uniformalarımızla tanış olub, siz də öz əməkdaşlarınızla
uşaqlarınızı üniformalarla təmin eləyə bilərsiniz. Azlab HSK qrup keyfiyyətli və etibarlı tərəfdaşınızdır. Dəyərli izləyicilərimiz, bir sloqan var ki, yerinməyən, danışmayan qalmayacaq. Azərbaycanımızda gözəl bir mərkəz var ki, artıq 9 ildən çoxdur fəaliyyət göstərir. Bu isə qüsursuz nitq korreksiya mərkəzidir ki, mərkəzə rəhbərliyi dəyərli dostumuz İsmir xanım Qafarova həyata keçirdir. Rəhbərlik eləyir ki, bu gün, yəni 3 oktyabr tarixində İsmir xanım Zabrat filialımız olacaq. Sabah inşallah 4 oktyabrda Biləcəri filialımızda, inşallah önümüzdəki günlərdə, yəni Sumqayıtda da bizim filialımız var ki, Sumqayıtda rahatlıqla siz də 5 oktyabr tarixindəki qəbullarımızdan yararlana bilərsiniz və 16 oktyabrda doğma Naxçıvanımızda olacağıq. Dəyərli Naxçıvanlılar, əgər paytaxt Bakıya gələ bilmirsinizsə, biz sizin yanınıza gəlirik. Siz bu fürsətdən istifadə edin və sözsüz ki, yararlanın bu qəbullardan. 19 oktyabr tarixində isə Qubada Vegas Psixologiya Mərkəzində qəbullar həyata keçiriləcək ki, qəbullar şəxsən defektoloq loqoped İsmirə xanım Qafarova tərəfindən həyata keçiriləcək və Azərbaycanda yalnız qüsursuz nitq korreksiya mərkəzində olan xüsusi diaqnostik cihazlar və tarama testləri ilə aparılacaq ki, 10 oktyabr tarixi də daxil olmaqla bütün filiallarımızda sırf məktəblərin açılmasına özəl olaraq bütün qəbullar tam təmənnasızdır. Siz də artıq maddiyyatı bəhanə eləməyin, gəlin və qəbullardan yararlanın. Reklam çarxlarımızı izləyəcəyik, daha sonra isə qaldığımız yerdən davam edəcəyik. Almari Piroqun hörüyünü birlikdə izləyəcəyik. İzləmədə qalın. Qaldığımız yerdən davam edir, dəyərli izləyəcəz. Bugünkü efirimiz həqiqətən hər zamankindən də daha sürətli keçdi, daha dinamik keçdi və alma piroqumuzun toxunmalarını hal-hazırda Afaq xanım Abdullayeva həyata keçirir ki, mən də o alma piroqumuzun son versiyasını sizlərə təqdim eləmək istəyirəm. Hazır versiyasını təqdim eləmək istəyirəm. Hazır versiyası bu cürdə olacaq. Çox ləzzətli görünür. Çox ləzzətli və kalorili görünsə belə, artıq latiliyə piroqda nəyimiz var idi? Glütensiz və daha diyetik piroqlarımız var idi. Bəli, glütensiz. Glütensiz piroqlarımız var. Bu, bizim tərəvəzli, ətli piroqlarımıza da şamil olunur. Və siyah şəkərlə, qara şəkərlə, üzr istəyirəm, yəni öz kəlməmizi deyim, qara şəkər tozu ilə biz hazırlayırıq şirin piroqlarımızı. Sifariş edə bilərlər. Sifarişə uyğun, təbii ki, ən tez halda, ən yüksək səviyyədə, ən gözəl görünüşlə sizin xidmətinizdəyik. Təşəkkürümüzü bildirik. Afaq xanım, sizə əliniz qolunuz var olsun və dəyərli izləyəcəyimiz, siz özünüz evdə hazırlaya bilməsəniz, bizə müraciət edə bilərsiniz, latiliyə proqa müraciət edə bilərsiniz. Aşağıda sosial şəbəkəmiz var, mən keçid eləyirəm yavaş-yavaş çiçəklərimin yanına, çünki latiliyə proqun rəhbərliyindən və eyni zamanda Afaq xanımdan, Türkan xanım, təşəkkürümüzü bildirik sizə, gözəl, özəl çiçəkləriniz üçün hər zaman çiçəkli olasınız xanımlar və siz də rahatlıqla bizə müraciət edə bilərsiniz. Ünvanımız Dadaş Bünyadzadə küçəsində yerləşir, Yasamalda. Siz də istər onlayn, istər də mağazamıza gələrək müraciətlərinizi eləyib sifarişinizi eləyə bilərsiniz. Xanımlar, hər birimiz hazırlaşırıq piroq yeməyə. Və sonda istəyəcəm ki, gözəllik uzmanımızdan, gözəllik mütəxəssisimiz Fərdə xanım, tövsiyənizi verəsiniz qısa olaraq. Tövsiyəm, xanımlar onsuz da gözəldir. Bütün xanımlar gözəldir. Sadəcə olaraq çalışsınlar ki, üz baxımlarını vaxtı-vaxtında eləsinlər, özlərinə vaxtı-vaxtında qulluq etsinlər. Qədər. Daha da gözəlləşsinlər. Və psixologiyamızı daha gözəl saxlayaq. Əzizə xanım, qısa tövsiyə. Mövzuya qayıdaraq manipulyasiyaya uğramamaq üçün öz güvənlərinin üzərində işləsinlər. Onu daha da özünə inamı olan bir şəxsiyyətə çevrilsinlər. Prinsipləri olsun, yaxşını pisdən ayıra bilsinlər. Tamam özlərini tam olaraq tanıyandan sonra, bir insan özünü tam olaraq şəxsiyyət kimi tanıyandan sonra heç bir manipulyasiyaya uğramayacaq. Aynen, gözəl. Şöyrə xanım, mən düşünürəm ki, sizin son sözünüz səhnədə olmalıdır. Dəvət edirəm sizi səhnəmizə və hər birinizə, Fərdə xanım, sizə, Əzizə xanım, Şöylə xanım, sizə, Afaq xanım, sizə dərin təşəkkürümüzü bildiririk. Bugünkü efirimiz sayənizdə daha da gözəl, daha da. Dəvət üçün təşəkkürlər. Can. Çox xoşdur. Mənim üçün çox böyük şərəf oldu. Bugün efirimiz daha sürətli, daha dinamik keçdi. Dəyərli izləyəcəyimiz, sizlərə də izlədiyiniz üçün ayrıca təşəkkür edirik. Xoş sabah proqramı yavaş-yavaş özünü yekunlaşdırır, amma MTV ekranlarına köklənin, çünki daha da maraqlı verilişlərimiz ardarda davam edəcək. Şöylə xanım Səfər Əliyevanın ifadəsi ilə proqramımız yavaş-yavaş yekunlaşır. Qismət olsun, sabah eyni vaxtda görüşmə ümidi ilə. Xudafiz. Olan da kapını dar alanda dolan konak gel.
Xoş Sabah Teli layihəsinin baş sponsoru Azlab Healthcare Group şirkətidir. Sponsor Qüsursuz Nitq Psixologiya Mərkəzi.